Hər vaxtınız xeyir olsun. Sabunçu rayon Zabrat qəsəbəsində satışa yeni həyət evi çıxıb. 2 sotda inşa olunub, 3 otaqdan ibarətdir. Şəxsi özünə tikilmiş evdir. Satış zamanında əşyalar evdə qalacaq. Həyət üçün sanitar qovşağı da var. Həyətə girişdə sol tərəfdə yerləşir. İstilik sistemi kombidir. Yerləşmə yeri Zabrat qəsəbəsində 71 nömrəli məktəbə yaxın məsafədədir. Kanalizasiya sistemi mərkəzidir. Ətrafı da tam yaşayışdır. Sənəd bələdiyyə sənədidir. Həyətə bir maşın rahatlıqla daxil olur. Bura evin dəhlizi. Dəhlizdən otaqlara paylanılır. Sol tərəfdə mətbəx yerləşir. Pəncərəsi həyətə baxır. Qeyd etdiyim kimi əşyalar evdə qalacaq. Hamam və sanitar qovşaq ikisi birlikdə. Duş kabininədək quraşdırılıb. Dəhlizin sonunda solda bir otaq, sağda ikinci yataq otağı. Və girişdə sağ tərəfdə isə qonaq otağı. Qiymət 71 min manat, sənədi bələdiyyə sənədidir. Yerləşmə yeri Sabunçu rayon Zabrat qəsəbəsidir.